Bismillah və salatu və salamu alə Rasulillah. Amma ba'd. Ən birinci Allah Teala'nın bizə verdiyi bütün nemətlərə görə Allaha çoxlu şükürlər olsun. Və Allahın salamını ilə hamımızı salamlayıram. Assalamu aleykum və rahmetullahi və bərəkatuhu. Və sonra sevgili qardaşlar, Ramazan ayı artıq yaxınlaşıb 10 gün qalıb və bu 10 gün az deyil. Bu 10 gündə daha işləri yoluna qoymaq, yerinə qoymaq ki, Ramazan ayında rahat ibadətlər eləyə bilərsən. Çünki Allah Teala'nın bizə verdiyi ən böyük nemətlərdən birisidir. Allah Teala'nın nemətləri bizə çoxdur. Və Ramazan ayının qədrini bilmək lazım. Bu ay bağışlanma ayıdır, bu ay ibadət ayıdır, bu ay Allaha yaxınlaşma ayıdır, bu ay xeyirli ayıdır. Yəni, çox xeyirlər var bu ayda. Yəni, bu Allah Teala'nın rəhmət qapısı da açılıb. Və bu ay bağışlanma, yəni insan günahlardan bağışlana bilər, tərtəmiz. Və o biri Ramazana kimi nədir? Arada bağışlanma var. Və əlbəttə ki, Ramazanı yaxşı qeyd etmək lazımdır, çalışmaq lazımdır. Və həmişə biz deyirik ki, bizim keçmişdəkilər, sələflər deyirik. Və bir qeyd edeyim ki, sələfi deyəndə bir təriqət deyil, bir cəmaat deyil onlar. Yəni, hansısa bir sələf keçmiş deməkdir. Yəni, Rasulullah sallallahu aleyhi və səlləmin və onun sahabələrinin və onların yolunu, gedənlərin yolunu getmək, keçmişdəki qızıl dövrün. O dövrdür ki, onlar Quran və sünnəni doğru düzgün başa düşürdülər, birbaşa şahid idilər. Əlbəttə ki, sən 1400-1500 il keçəndən sonra onun bilməzsən mahiyyətin, bilməzsən o ayət nəyə görə nazil olub, nə demək istəyir, onlar daha yaxşı bilirdilər. Birbaşa şahidlik edirdilər, şahid idilər. Və ona görə də onlar daha xeyirli insanlardır və Allah Teala onları seçmişdir həm də. Və onlar yer üzünə dini yayılmasına səbəb oldular. Və ona görə də həmişə biz çalışırıq ki, onların yolunu gedək və onlara müvafiq olaq. Və ona görə həmişə deyirik ki, sələflərimiz Ramazana çalışardı. Hətta onlar 6 ay əvvəldən hazırlıq görərdilər. 6 ay əvvəl. Və onlar dua eləyərdilər ki, Allahım, mənə Ramazana çatdır. Yəni, sağlam və oradakı faydalardan faydalanmaq, yəni məğfirət olması, bağışlanması, yəni güc versin Allah Teala ki, o Ramazan ayına çatsın və orucları tuta bilsin. Və həmçinin o sələflər ki, Rasulullah sallallahu aleyhi və səlləm vaxtında bir kişi xəstələnmişdi, vəziyyəti ağır idi. Və Rasulullah sallallahu aleyhi və səlləm onun yanına gəldi və dedi ki, sən nəsə dua eləmisənmi, nəsə istəmisənmi? Deyir, hə. Deyir, nə istəmisən? Deyir, mən dedim ki, əzabın varsa bu dünyada var, ahirətə saxlama. Yəni, öz üçün dua eləyib. Rasulullah sallallahu aleyhi və səlləm bunu bəyənmədi. Dedi ki, Rabbənə ətinə fid dünya həsənə və fil ahirətə həsənə və qına əzəbənnar. Yəni, bu duanı oxu. Və ona görə də sələflər gör nə qədər qorxurdular axirətin hesabından, əzabından. Deyir, hətta bu dünyada ver. Və əlbəttə ki, o cür dua etmək olmaz. Yəni, bu da həm də onlar həmin o dövrdə olan o şeylər bizə öyrədirdi. Nəyi olar, nəyi olmaz. Və ona görə də nədir? Rasulullah sallallahu aleyhi ve selləm nədir? Ona öyrətdi dua etməyi. Və onlar, yəni, bu cür sələflər deyəndə bu insanlardır. Bunlar bu formada idilər. Və Rasulullah sallallahu aleyhi ve selləm sədəqə haqqında danışanda dedilər ki, ey Allahın elçisi, əgər yoxsa neyləyək? Dedi, ən yaxşısı ged, yəni işlə zəhmət çək, həm özün üçün, həm də sədəqə ver. Dedi, onu da eləyə bilmədi. Deyir, birinə nədir, ehtiyacı olana bir köməklə, yəni fiziki və yaxud da başqa. Deyir, onu da eləyə bilməsə. Deyir, əmil bil məruf elə, yəni yaxşı işləri tövsiyə elə, yaxşı yol göstər. Və nədir, onu da bacarmasan, neynə? Şərdən çəkin, şər yayma, şər eləmə. Yəni şərdən uzaq durmaq da neynirdi? Sənə xeyir gətirirdi.
Yəni onlar bax bunları öyrənirlər, plan edirlər. Və həmçinin İbn Teymiyyə rəhmətullah aleyhi buyurur ki, əgərləri sənə bir bəla üz verirsə və müsibət üz verirsə, səni bu Allaha yaxınlaşdırırsa, sənə o nemət, naz-nemət gəlib səni Allahı unutdurursa, uzaqlaşdırırsa, o bəla sənə ki, daha yaxşıdır ki, yəni o imtihan sənə ki, daha yaxşıdır ki, səni Allah Teala'ya yaxınlaşdırır. Və həmçinin bilirsiniz ki, Allah Teala Quranda buyurur ki, cənnət kimlər üçündür? Müttəqilər üçündür. Müttəqilər üçündür. O kəslər kimlərdir müttəqilər də? وَالَّذِينَ إِذَا فَعَلُوا فَاحِشَةً أَوْ ظَلَمُوا أَنفُسَهُمْ ذَكَرُوا اللّٰهَ فَاسْتَغْفَرُوا لِذُنُوبِهِمْ. Yəni o kəslər ki, onlar bir çirkin iş görəndə, günah iş görəndə, özlərinə zülm eləyəndə Allahı xatırlayırlar və günahlarını Allahdan bağışlanmasını istəyərlər. Yəni bunlar bizim möminlərin sifətləridir. Görün onların halına baxın. Və onlar Ramazan ayı gələndə bir-birini təbrik eləyərdilər. Deyərdilər, bu şəhər, yəni bu ay, Ramazan ayı üçün xeyirli olsun, bərəkətli olsun və sən də daha yaxşı, yəni həmin o duanı qaytarırsan ki, sənin üçün də xeyirli olsun. Və həmçinin onların halına baxın, yəni onlar 6 ay qabağından hazırlaşırdılar. Onlar 40 yaşına kimi yəni iş görərdilər, ticarət edərdilər, 40 yaşdan sonra artıq yavaş-yavaş ayrılarlar ibadətə. Yəni bizim sələflərimiz budur, sələfi bu deməkdir. Ha dünyaya quruşan, ha dünyanı çalış, Ramazan gəlir, yəni heç bir əməl yox, bir şey yox. Yəni aydındır. Yəni onlar bunu əməl eləməyə çalışırdılar və əməl də eləyirdilər. Və həmçinin bir nəfər Yahya ibn Muaz'ın yanında bu ayəti oxudu. Firavununa get, ona yumuşaq danır. Və başladı ağlamağa Yahya radiyallahu anhu, rahmetullah aleyhi. Və başladı ağlamağa, soruşdu ki, nəyə görə ağlayırsan? Deyir, mən ona görə ağlayıram ki, Firavun deyir ki, mən ilaham, Allaham. Və deyir, Allah Teala onunla dedi ki, get ona yumuşaq danış, başa sal. İndi gör, sən deyirsən ki, sən mənim Rəbbimsən. Gör, yəni sənə qarşı nə qədər mərhəmətlidir Rəbbimiz. Ona görə inşallah, yəni bax, bu sələflər deyəndə, onlar hazırlaşırdılar deyəndə, bax, bu cür sifətlər olmalıdır. Və əlbəttə ki, həmçinin Allah Teala buyurur ki, Quran-ı Kərimdə, İn təkunu tə'ləmunə fə innəhum yələmunə kəmə tə'ləmunə və tərcunə minəllahi mə lə yərcun. Deyir, o hansılar ki, Allaha qarşı vuruşurlar, Allaha qarşı şeytanlı fikirlər yayırlar, onlar nə qədər çalışırlar. Və onlar həmçinin əziyyət çəkirlər bu yolda. Pul tökürlər, əziyyət də çəkirlər, əzab da çəkirlər. Amma siz istəyənlər onlar istəmirlər. Yəni, siz axirət istəyirsiniz, Allahın sevgisini, rəhmətini istəyirsiniz. Onlar onu istəmirlər. Yəni, onlar onun üçün çalışmırlar. Gör, nəyə görə çalışırlar, əziyyət çəkirlər. Ya siz də çalışın, xeyri istəmək üçün. Və yəni, əziyyət çəkməlisən, səbirlə nə eləməlisən? Dua eləməlisən Allah s.ə.və. Və həmçinin İbn Sirin rahmetullah aleyhi bir qoyun satır bazarda və satanda deyir ki, müştəriyə, bunun bir ayıbı var, onu sənə deyim. Deyir, bu ayağından otu yerə tökür. Yəni, bir heyvan bilirsiniz də, yiyəndə otu yerə səpəliyir. Yəni, onu da deyir. Amma indi yalan danışır, o an eyibləri də demir. Yəni, hər bir şeyə deyir ki, halallıq olsun, təmiz olsun, düzgünlük olsun. Yəni, sələflər bunlardır, bu kəslərdir. Və həmçinin onların sifətlərindən onlar bilərdilər ki, yəni Allah Teala'dan vəhiy kəsiləndən sonra Peyğəmbərlik, yəni Peyğəmbər sallallahu dünyasını dəyişəndən sonra başladı nədir? Bidətlər, xurafatlar, dində olmayan şeylər yayılmağa. Və bunlar da yəni bugün şər gətirir və bunlardan uzaq durmaq lazımdır. Və onlar necə başa düşürlər, görürsün. Və həmçinin İbn Abbas'dan soruşanda radiyallahu anhudan ki, o gün, qiyamət günü, bir saatın içində hər bir dildə olan insanlardan Allah Teala nə tər sorğu sual çəkəcək. Gör, nə qədər onlar geniş idi, onlar başa düşürdülər fikirləri. Dedi, bir saatda nə qədər bu qədər adamı Allah Teala ruzilendirirsə, o da soruşacaq. Yəni Allah Teala'nın yanında bunlar heç nədir. Allah Teala nədir? Güclü və qüvvətlidir. Və ona görə həmişə
biz də çalışmalıyıq ki, onların yolunu gediriksə əxlaqımızı, ədəbimizi çalışmalıyıq ki, və Quran aydı deyirik. Onlar nədir? Allah Subhanahu taalaya ən yaxınlaşan qul hansıdır? Nafilələrlə yaxınlaşır. Nafilə nədir? Quran oxumaq. Quran nədir? Eşitmək, onu fikirləşmək onun haqqında, onu başa düşmək, deməli budur. Quran oxumaq, yəni bu sayılır ancaq. Və həmçinin, sevimli qardaşlar, Ramazan ayı gəlir. Bu Ramazan ayında çoxlu Quran oxumaq lazım. Bilirsiniz, Quran ayıdır. Çoxlu xeyir işlər görməlidir insan. Məsələn, gecə namazları var, təravih namazları və onlar 11 rükətdir. 13 ya 11 rükətdir. Bunu rahat şəkildə qılmaq. 23 rükət qılır, amma tez qılır ki, nə bilim, vaxt azdır, yorğunsan. Yorğunsan, hələ 11 qıl da. Nə üçün 1-2 ayət oxuyursan, Yasin vəl Quranil Hakim, Allahu Ekber, Səmiyallahu limən hamidə çatdırmır. Yəni, rahat qıl və təravih nədir? Rahat sözündəndir. Rahat namazı qılmalısan, tələsməməlisən. Və həmçinin çalışmaq lazımdır ki, sələflərimiz Ramazanda özlərinə fikir verədilər, yeməklərinə fikir verədilər ki, rahat şəkildə ibadət eləyə bilsinlər. İnsan çox yiyəndə ağırlaşır. Və İmam Şafii deyir, nədir? Mən bir dəfə deyir, 16 ildə bir dəfə yiyib doymuşam, bir dəfə. Yəni, doyumluq, çox yemişəm. Yəni, nə üçün? Çünki insanı ağırlaşdırır, tənbəlləşdirir, yuxu gətirir, hafizəsinə zərər vurur. Yəni, əzbəri yaxşı bacarmır. Yəni, çox yemək bu günləri neymətlər çoxdur, əlhəmdülillah. Və qapılar açılıb, amma o demək deyil ki, sən nə qədər gəldi yeməlisən. O çətinləşdirir, yəni ağırlaşdırır insanı. Və həmçinin oruç tutanda gərək günahları tərk eləyəsən, həm gözlə olan günahları, həm qulaqla olan günahları, yəni haramlar eşitməyəsən, qulaq açmayəsən. Və bilirsiniz ki, bu ayın orucun mükafatını Allah Taala verir. Yəni bu xüsusi, yəni hər bir mükafatı Allah verir. Yəni xüsusən orucun. Yəni xüsusən orucun, çünki deyir, oruc Allah Taala deyir ki, qulum orucu mənə görə tərk eləyib, yeməyi, içməyi, şəhvətin xüsusən və mən də ona xüsusi mükafat verəcəm. Yəni ki, özüm ona və ona görə də biz də çalışmalıyıq ki, bu Ramazan ayında yəni o sələflərimiz ki, deyir, 6 ay çalışırdılar. Nəyə görə çalışırdılar? Yəni orucu tutsunlar yaxşı. Məsələn, bəzən olur, səhər tutur orucu, axşama kimi yatır. Yəni, düzdür, oruç sayılır, amma savab qazanmırsan. Və yaxud da 30 gün oruç tutur, Ramazan ayı ya 29 olur, ya da 30 olur. 30 gün oruç tutur, 29 gün oruç tutur, ancaq fikri başqa yerdə olur. Yəni, günahlarla və yaxud da bilmir nə tərk etdi. Yəni, ancaq hələ səhər yedi, axşam bir də orucun açır. Fikirləşmir ki, mənim bu orucum qəbul olar, olmaz. Çünki onlar nətər idi? Quranda Allah Taala buyurur ki, bizim sələflərimizdən yerində deyir, onlar xeyir işlər görərdilər, məsələn, oruç tutardılar, ibadət eləyərdilər, sədəqə verərdilər, Allah Taala verəndən verərdilər, amma yenə də Allahdan qorxardılar ki, Allah Taala onlardan qəbul eləməz. Və ona görə də deyir ki, onlar 6 ayda sonra çalışırdılar, dua edirdilər ki, nə olsun, onların tutduqları oruc qəbul olsun. Bilmirdilər, heç kəs bilmir. Yəni, Allah Taala'ya minnət qoya bilməzsən, heç vaxt. Bəzən olur, insanlar deyir ki, mən oruç tuturam, məsələn, ibadət eləyirəm, sədəqə verirəm, mən xeyr işlər görürəm. Mən inşallah cənnət əhliyəm. Yəni, bu demək olmaz heç vaxt. Çünki ola bilər ki, sən elə bir şey fikirləşərsən, hər şeydən Allahın xəbəri var. Yəni, niyyətində, qəlbində və yaxud da hansısa Allah Subhanahu o zərrə dediyin şeyi səndən qəbul eləməz. Həmin o şeyə görə. Yəni, ona görə də sələflər həmişə qorxardılar. Əqidə məsələsində də, minhəc məsələsində də, yəni doğru düzgün ibadətlərdə də, hər bir şeydə gərək salamat olmağı badarasan, düzgün olmağı badarasan. Onlar niyə görə qorxurdular? Və Ayşə radiyallahu anhə Rasulullah sallallahu aleyhi və səlləmə dedi ki, ya Rasulallah, onlar deyir, o hansılar ki ayətdəki, onlar deyir, Allah yolunda Allahın verdiklərindən verərlər, sədəqə verərlər və Allahdan qorxarlar. Deyir, onlar o kəslərdir ki, yəni günah edirlər, yaxşı işlərlə belə içib, oğurluq edirlər. Deyir, yox, ey Sıddıqın qızı, Əbu Bəkir Sıddıqın qızı. Onlar deyir, o kəslərdir ki, Allah Taala verəndən verərlər
və Allahdan qorxarlar ki, Allah onlardan qəbul eləməz. Yəni ayəti budur, təfsir elədi Rasulullah sallallahu aleyhi ve sellem. Və ona görə də yəni heç kəs arxayın olmasın ki, onun orucu və yaxud da hər hansı bir əməli qəbul ola bilər. Olmaya da bilər, çünki Allah Teala heç kəsə borclu deyil. Və Allah Subhanahu Teala, bəli Allahın rəhməti böyükdür və Allah Teala Quranda buyurur ki, və ya'fu an kəsir. Allah Teala hələ sizin çox etdiklərinizi nə eləyir? Keçir hələ keçir. Allah Teala mərhəmət, amma onun Allah Teala mərhəmətli olduğu qədər də Allah Teala'nın şiddətli əzabı var. Ona görə bu mübarək ayda çalışmalısan. Ümumiyyətlə həmişə Ramazandan qabaq da, Ramazandan sonra da oruçlar da var, ibadətlər də var, yaxşı əməllər də var, kəsilmir. Amma xüsusən bu ay nədir? Xeyirli aydır. Çünki bu ayda cənnət qapıları açılır. Yəni mömin insanlar üçün, iman gətirənlər üçün, çalışanlar üçün, oruç tutanlar üçün nədir? Qapı açılır ki, rahat yəni əməllərin qəbul olması üçün çalışsınlar. Şeytan zəncirlənir. Və bu ayda bir gün var ki, bir gecə var ki, 1000 nədir? Aydan xeyirlidir. Və bu hər gün Allah Teala çoxlu insanların azad edir oddan, cəhənnəmdən. Və kim istəməz ki, düşməsin? Yəni çoxdur bu ayda. Gecə ibadət etmiş kimi sayılırsan. İmamla bir yerdə namazı qılıb, dağılışıb geçsən, gecəni səhərə kimi ibadət etmiş kimi sayılırsan. Və 30 gün orucu tutub, ya 29 gün orucu tutub, 6 gündə şəvvaldan tutsan, 1 il oruç tutmuş kimi olursan. Və s. və s. Yəni ki, bu ay çox fəzilətli bir aydır ki, bu 30 gündə cəm olur. Və axırıncı 10 gün var, Qədir gecələri. Və o gecələrdə ibadətlə keçirsən. Və etikaf var, ümrə var. Yəni 10 gün, son 10 günü, indi bizdə hələ məscid yoxdur, yəni məscidlərdə olur, etikaf. Yəni ancaq girirsən, heç yerə çıxmırsan, 10 gün ancaq ibadətlə oturursan məsciddə, axırıncı 10 günü bayram axşamına kimi ibadət eləyirsən, ancaq ibadət eləyirsən. Görün bir ayda nə qədər xeyirli şeylər var, ibadətlər var, sənin üçün qazanc var. Yəni 11 ayın sultanı deyirlər. 11 ayın bir ayıdır, ilin bir ayı. Yəni ona görə də onlar hər bir işlərin görərdilər və Ramazan ayı gələndə nə edərdilər? Hazırlıq görərdilər. 6 ay hazırlıq odur. Amma bizdəki kimi deyil. 6 ay hazırlıq üçün yemək yığır, onu eləyir, nə bilim, yəni belə vaxt eləyir ki, rahat istirahata gedə bilsin, gəzə bilsin. Bayram, düzdür, sevinir bayram əhval-ruhiyyəsi. Ancaq biz onun üçün deyil, bayram keçirik, bayrama hazırlıq. Bayram da düzdür keçirik. Bayramda sevinmək lazımdır, bayram. Amma Ramazan ona görə deyil, sən tək onu sevinəsən. Onu eləyib o birisilə əsasları tərk eləmək olmaz. Və ona görə də bu Ramazan ayında nədir? Çox çalışmaq lazımdır və həmçində dediyimiz kimi sələflərə nədir? Uyğun olmalıdır. Sənin dediklərin, elədiklərin sələflərin dediyinə uyğun olmalıdır. Və onlar kimi çalışmalıdır. Gördün, indi müəyyən bir onların əxlaqından, onların etdiklərindən misallar gətirdin. Gör, onlar hara, biz hara. Onlar hara, biz hara. Baxmayaraq ki, insanlar deyir, mən doğru yoldayım. Yəni, heç vaxt sən arxayın olma ki, sən onlardan heç vaxt artıq deyilsən. O kəslər ki, Allah Teala Quranda övmüşdür, Allah onlardan razı idi, amma onlar yenə də qorxurlar Allah Teala'dan. Yaxşı əməllər də çox eləyirdilər və niyyətləri də, əməlləri də düz idi, amma onunla bərabər qorxurdular. Və bəzən olur, məsələn, deyir ki, biri, məsələn, qeyri-müsəlmandır. Yaxşı iş görür. Məsələn, hansısa xeyriyyətçilik eləyir. Məsələn, yəni o nəyə görə cəhənnəmə getməlidir? Bu cənnət və cəhənnəm Allah Teala'nın nədir? Rəhməti və qəzəbidir. Rəhməti və qəzəbidir. Onu bilirsiniz. Yəni, cənnətlə cəhənnəm münaqişə edirlər. Cənnət gəlir ki, ya Rabbi, bütün varlı, güclü, pullu, Allah hamısı cənnətə gedir. Cəhənnəmə gedir. Mən ancaq yaxşılar, yəni gücsüzlər, zəiflər. Sən mənim rəhmətimsən, kimi istəsəm nədir, kimi istəsəm rəhmətimi salıram. Sən də mənim əzabımsan, kimi istəsəm əzab verərəm. Və bu onu göstərir ki, Allah Teala səndən tələb eləyib ona görə. Əmr eləyib, yol göstərib oraya getmək üçün.
razılığını qazanmaq üçün. Sən başqa işləri görüb və gedə bilməzsən. Bu dünyada elə bir insan var ki, onun dediyinin əksin eləsin və səndən razı qalsın. Heç vaxt hələ bir şey yoxdur. Heç vaxt ola bilmən. Sən bələdiyyənin verdiyi kağızı aparıb həkimə versən ki, bu dərmanlardır. Deyir, bu dərman deyil, sənin müalicən deyil bu. Məsələn, görsən qabıl deyil o. Yəni, hər şeyin öz yeri var. Həkimin öz resepti var. Məsələn, hər bir sənəd var. Heç bu sənədi aparıb, o bir sənədi yerinə heç vaxt verə bilməzsən. Heç vaxt bu pasportla başqa bir ölkənin adamın ola bilməzsən. Heç vaxt bu ölkənin pulunu başqa yerdə işlətə bilməzsən, əgər işləmirsən. Kağız parçası heç nə də olar. Bu dünyada bunlar mümkündür. Sən bir iş tapşırdığın adam gedib heç bir iş eləməsə, axşama kimi ağacı dibində yatsa və illəhim gəlsə, sən günlük pulunu verərsənmi onu, aylıq maaşını verməzsən. Heç hansı şirkət verər? Gəldin ki, filan şirkət var. Gedirsən heç nə. Gedirsən, sonra gedib, axşam gəlirsən, bir dənə qol çəkirsən, gedirsən, ayın axında sənə maaş verir. Heç yer yoxdur elə bir şey. Çünki onun tələbləri var, onun istəkləri var. Sən onları yerinə yetirməlisən onu demək üçün. Yəni, belə misallar çox çəkmək olar, misal üçün. Ona görə, yəni Allah Subhanahu Taala da səndən tələb edir və sənə əmr edir. Yəni, o düzgün fikir deyil. Allaha minnət qoyma, mən yaxşı əməl edir. Allahın sənə ehtiyacı yoxdur elə deyirlər və birincisi. Çünki o ehtiyac sahibi deyil. Ehtiyac sahibi biz o, möhtac olanlar biz o, ona möhtacıq. Yer, göy hamısı onun əlindədir. İbn Məsud radiyallahu anh deyir ki, 7 qat göy, 7 qat yer, qum dənəsidir bir dənəli bir səhrada. O qədər böyüdür. Düzdür, indi bəzi şeylər yox, çox şeylər bizdən gizlədirlər. Ya, xəbər vermirlər, demirlər, bildiklərini də. Yəni, orada ucu bucağı yoxdur. Nə bu dünyanın, nə bu axirət, dünyanın harada qutarır, harada bitirsə, yəni çox böyüdür, çox böyük. Bizim dərk eləmədiyimiz qədərdir. Və ona görə də yəni, bu fikirlər düzgün fikirlər deyil. Və yaxud da cavabı olmayan suallar vermək, mənasız suallardır bunlar. Cavabını bir Allah bilir. Və yaxud da kimsə durub öz ağlına nə gəldi danışır, bu ağıllıdır, elmlidir, nə gəldi danışdı, sənə gömüş cavab verdi. Belə şeylər də olmaz. Yəni, nə bilirsən, nə var, onu əməllə. Ona görə çalışmaq lazımdır ki, yəni, günümüzdə xeyirli insan olmağa çalışmaq lazımdır. Yəni, dinivə layiq, ölkəvə layiq, xalqıva layiq insan olmalısan. Yəni, burada həmişə çalışmaq lazımdır ki, xeyir olsun, öz ölkəmizdə də əmin-amanlıq olsun, bərəkət olsun. Yoxsa Ramazan ayı girir, bölünür, hərə biri aya görə o tərəfə gidir, biri bu tərəfə gidir. Olmaz. Yəni, din bir, Quran bir, Rəbbimiz bir, Peyğəmbərimiz bir. Hamısı da bunu deyir ki, nətər olur. Nətər olur, ona görə ki, uzaq düşmürsən bunlardan. Allah dinindən uzaq düşmürsən. Peyğəmbərin dinindən uzaq düşmürsən, sallallahu aleyhi ve sellem. Və onun bizə nümunə qoyub getdiyi, dediyi kimi sənən Raşidi xalifələrə, Əbu Bəkir, Ömər, Osman, Ali radiyallahu anhum, onların dediklərini götürün. Sahabələrin yolunu gedin. Çünki onlar Peyğəmbər sallallahu aleyhi ve sellemin ən düzgün yolunu gedənlərdir. Tərk eləmirsən bunları, ona görə də müsəlmanlar bu vəziyyətdədir. Və ona görə də inşallah yəni, doğru, düzgün dini və əməl də etməlisən. Və Allahdan istəyirəm ki, Allah Teala bizi sağ-salamat Ramazana çatdırsın və Allah Teala ölkəmizi əmin-aman içərisində etsin. Yəni, Ramazan ayımız çox gözəl keçsin, rahat keçsin, əmin-aman içərisində keçsin, xeyir, bərəkət içərisində keçsin. Allah əskərlərimizi qorusun, hərbiçilərimizi qorusun. Allah ölkəmizin əmin-amanlığını qoruyan qardaşlarımızı qorusun. Allah ölkə başçımızı qorusun, onu xeyir üzərində etsin. Allah Teala bütün müsəlmanlara kömək olsun. Allah xəstələrimizə şəfa versin. Allah ruzimizi bol, bərəkətli, halal, rahat etsin. Allah Teala bizi xəstəliklərdən qorusun, bəlalardan qorusun. Allah Teala bütün müsəlmanları izzətləndirsin, İslamı izzətləndirsin. Allah Teala düşmənlərimizi məhv eləsin, öz fitnələrini öz başlarında çatlatsın. Və Allah Teala xalqımıza, cəmaatımıza, qohum-əqrəbəmizə hidayət versin, doğru yola yönətsin. Allah bizə xeyir qapıları açsın. Allah razı olsun. Allah qardaşının malına bərəkət versin, ailəsinə bərəkət versin. Subhanakallahumma və bihamdik, nəşhədən la ilahə illə əntə, nəstəğfiruka və natubu ileyh. Allah razı olsun.